Martın 4-də Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov ölkəmizin donor tərəfdaş qismində təmsil olunduğu ən az inkişaf etmiş ölkələr üzrə BMT-nin 5-ci konferansında iştirak etmək üçün Qətər dövlətinə işgüzar səfərə yola düşüb. Xarici İşlər Nazirliyindən verilən məlumata görə səfər çərçivəsində həmçinin Nazir Ceyhun Bayramovun yüksək səviyyəli iki tərəfli görüşlərinin keçirilməsi nəzərdə tutulur.